Məhərrəm İsmailov Qarabağ müharibəsinin iştirakçısı olub, torpaq uğrunda döyüşüb. Amma missiyasını başa çatmış hesab etmir. İndi də həmin torpaqda faydalı işlə məşğul olmaq üçün arxa cəbhədə canla başla çalışır. Binəqədi rayonunda qısa müddətdə yaratdığı quşçuluq təsərrüfatında artıq bir neçə qazi və şəhid ailəsi işə cəlb olunub. İndi şükür Allah, qələbə qazandıq. Qələbədən sonraki vaxtı uje insanların rehabilitasiya vaxtı gedir. Hal-hazırda qazilərimizin, bəzi xəstələrimizin var. Amma biz bu müharibədən sonra da bunların evlərinə mütəmadi olaraq dəyirik. Yardımlar əlimizdən gələn kömək edirik. Və belə fikirləşdim ki, indi bunların sağalma devrində də bu quşçuluq fermasını açmaqda məqsədimiz də oldu ki, bu qaziləri əməyə cəlb eləyək. Və hal-hazırda 5 ailənin üzvü burada bizə kömək dəstəkləri var. Yəni dəstəkləri o mənada dəstəkləri var. Bura cəlb eləmişik, gəlib gedirlər. Amma bir neçə günə, bir neçə aya onlar tam sağalandan sonra tam şəkildə burada ya ailələrlə ya fərdi qaydada burada çalışacaqlar. Hazırda təsərrüfata daxil olan 2 fermada 7500 cücə bəslənir. Gələcəkdə onlar sahibkarlığa güzəşlərdən də istifadə etməklə işi genişləndirmək, daha çox qazi ailəsinin məşğulluğunu təmin etmək niyyətindədirlər. Açmışıq bu fermanı, biz arendiyə götürmüşük. Düzdür, bura çox bərbat bir vəziyyətdə bir fermanı götürdük, buranı təmir elədik. Dostlarımız var idi, çox sağ olsun, indi də var. Buraları təmir elətdirdik və cəmsi 7500 quş aldıq. İnqubatordan çıxmış quşlar. İndi görürsünüz, bunlar daha da böyüyüblər, 22-23 günlükdürlər. Məqsədimiz, bax, belə inkişafı, ölkəmizin inkişafına dəstəkdir. Gələcəkdə əlbəttə ki, bizim indi yavaş-yavaş təcrübəmiz artır. Həkimlərimiz də, bir həkimimiz də var, kömək eləyirlər. Yaxşı da məhsul yetişdirmişik. Məqsədimiz budur ki, gələcəkdə bunu genişləndirək. Qazilərimiz var, şəhid ailələrimiz var. Biz onlara kömək olaq, dəstək olaq. Həm də ki, dövlətimizə biz dəstək verək. Məhərrəm müəllim çağırdı, bizi dəvət elədi. Dəstəklər, köməklilər elədi bizə. Çağırdı bizi bu gördüyünüz fermaya. Nəinki mən, bir neçə qazilər ki var, dəvət eləyib. Bir də şəhid ailələrimizi də bura dəvət eləyib. Yəni, köməkli baxımından ki, biz də burada indiki hələ ki, rehabilitasiya dövründəyəm. Hələ ki, köməkli eləyəmirəm. Amma ki, gələcəkdə inşallah biz də burada işləyək. Buradan faydamız olsun həm özümüzə, həm dövlətimizə iqtisadi baxımından. Onlar işləyir, çalışır, özləri digərlərinə dəstək olurlar. Qarabağ veteranlarının bu nümunəvi addımı tezliklə belə sahibkarlıq təşəbbüslərinin genişlənməsinə stimul olacaq.